Yayımın baş sponsoru Berk T. Xüsusi sponsoru Oyal Məktəb Ləvazimatları. Sponsorlar SAS Motors, Avtoqranat Mərkəzi, Bizim Ev Mebel Şəhəri, El Group İnşaat, 175 Yük Daşıma və Evakuasiya Xidməti. Daha çox ləzzət, daha çox həyəcan, daha çox əyləncə üçün Berk T içməlisən. Aç! Ayçi, ne istiyorsun benden? Sen neter kaynatın? Hayır, öyle şey yok. Sen bir insafın olsun. Neter adamsın. Hayır, ben əsəbi adamım. Şara gör ha, bir dənə şara gör ha, kaynatın. O şar sərinsin, adı ola bilər. Mənim için əhəmiyyətli bir şeydir. Nedir, ne əhəmiyyətli? Ne dedin o şarına? Necə? Ne dedin, havaya uçacaktın o şarına? Yardı da. Uçmayacaktım, onu havaya uçuracaktım. Havaya uçuracaktım. Ama ben seni uçayım. Bir dənə şara gör ha, aylandı. Ben mecburum senin özünü havaya uçurdum. Yani, Bələtə, mən o şara qarşı biraz başqa problem. Mən sən istəyirsən balon şara ala bilərəm. Avtomobil getdi, gördün, avtomobil çıxdı getdi. Hələ onun da hissini səndən çıxacağım mən. Ay, qaynasın. Gəl içəri. Boşu-boşu da bizi boşaltırma. Ay, gəl. Bir dəqiqə. Düşməyin mənim darımca. Ay, gəl buradan, nə deyirsən, ne deyirsən, şara görə mən... Bunlar boşaldı. Bəli, eləyərəm. Şara görə. Şara görə bəli. Niyə də olmasın? Niyə də olmasın? Bəli, görürsən, mən bu kişinin üzərindən necə baxım? Bundan arxa-arxaya girəm. Necəsiz? Mən də utanıram bunu. Neyin isən sən? Mən utanıram. Mən kişinin üzərində baxan biləm, utanıram. Nədən utanırsan? Müəllim, siz məni yəqin ki xatırladınız da. Öz balam kimi. Öz balanız? Bəli, bəli. Çünki adam adamı nə qədər görər. Mən arvad uşağın özüm bu qədər görmürəm. Nə üçün sizin? Bəli, mən özüm çox qırmızı adamım. Cəmi vəzək mi? Bəli, qırmızı bəli, adamım. Bəli. Amma yeganə sizsiz ki, mən sizdən utanıram. Bilirsiniz niyə? Məncə utanan sifət yoxdur sizdə. Yox, var. Yox, yoxdur. Var mənim, o sifət var məndə. Mən hər dəfə sizin yanınıza, bizim ev mebel şəhərinə gələndə, mən artıq xəcələ çəkirəm. Mən utanıram sizdən. Amma bu utanmır elədiyi hərəkətlərdən. Mən üzr istəyirəm, sizdən aldığım mebellər, yenə həmişə dediyim kimi, keyfiyyət öz yerində. Qiyməti çox münasib, dayanacağı yüksək səviyyədə, onu qoyduq qıraq. Mən bundan narazıyam, mən istəyirəm sizin mebləri qaytaram, bunlar da qızımdan boşanır. Niyə narazı? Onu dinlə, onu dinlə. Gör, nəyə görə narazı? Səbəbi nədir? Niyə boşanırsınız? Ay qardaşım, ay anam, ay bacım, ay bibim, ay xalam, siz niyə boşanırsınız? Mən demədim. Sizin xəbəriniz var, saydığınız adların içində bir dənə kişad olmadı. Necə ay bibim, ay xalam? Üzür istəyir, mənə əsəbdən, bax, əsəbləşən kimi mənim dilim, dodağım quruyur, üzür istəyir. Əşi, qoyum, bir dəqiqə dəyəndə, hələ bir xeyir görməmişəm, bir gəlin, içir. Bilirsiniz nə edirəm, olar mı sizə şikayət edirəm? Buyur. Mənim qızımın dünən yox, sırağa gün, ad günü idi. Bəli. Happy birthday to you, say. Təbrik edin, uzun ömür, can sağlıq. Çox sağlıq. Bəli. Yubiley idi, 40 yaş tamam olurdu. 40 yaş. 40 yaş tamam olurdu. Bəli. Bu, mənim qızıma nə almalıdır? Hədiyə almalıdır, düzdürmü? Bu, mənim qızıma nə ala bilərdir? Duxa ala bilərdir, müxtəlif bəzək əşyaları ala bilərdir və yaxud işinə uyğun nəsə... Mənim qızım profesional motoristdir. Bəli. Necə motorist? Mən bu yaxınlarda zapıya 06 motoru qoyub. Zapını saxlamaq olmur. Belə bir profesional. Məsələn, ona işinə uyğun nəsə ala bilərdir. Heç nə almayıb, heç nə. Ən azından mən bundan şar gözləyirdim. S hərifli yaxşı şarlar, bəzəkli şarlar, bıraxardı səmaya. Mən də bir ata kimi oturardım. Anası ilə biz də baxardıq, sevinərdik, alqışlayardıq. Heç birini eləmədi. Mən bir dənə nəsə almam sana dünlə. Ay müəllim, qurban olmuşsa. Buyur. Bu hamısını böyük şişirdirsiniz. Niyə şişirdirəm? Şişirdirsiniz, çox böyüdürsünüz.
Mən almamışam, tort almadım. Bəs o nədir tort? O bir dənə meyvəli tort almışam. Əşi, sən zəng qutarı, nə meyvəyə, nə meyvə. Gördükdə aldığın tortu da. Bilirsiniz, nə arzulayırdım? Bax, şarlarla çıxardılar balkona. Şararı bıraxardılar Aysimana, baxardı, anası baxardı, sevinərdi. Qonşular ən azından baxardı. Neçə yaş oldu? 40. 40, maraqlı fikir, çox maraqlı. Alaydın bir şar 40 dənə, bıraxardınız balkonda, məhəllədəşilər görərdi, deyirlər ki, nə xoşbəxt ailədir. La, bu içədə qırğın da olsa, amma cəmaatın gözündə deyirlər ki, nə xoşbəxt, o qədər ailələr var ki, şəkillər çəkirlər, paylaşırlar, hamı deyir ki, gönlü də mehribandır, amma içədə bir-birini qırırlar. Qırırlar. Rahatsız, rahatsız. Bəli, o da onlardan maraqlı. Bəli, maraqlı. Bəli. Ay müəllim, ay qurban olum. Mən almışam ağam, mən yoldaşım üçün. O cürlə şirin, qəşəng, meyvəli, üstündə də yazısı ilə orada məsələn 4, bir dənə almışam 0. 40 yaşı. Məndən həm də böyük olduğu üçün mən ona həmişə, yəni hörmətlə yanaşıram. Mən onu hər ad günündə ona sürprizlər edirəm. Böyüdü, düzdür. Qızım bundan 12 yaş böyüdü. 12 yaş böyüdü. Mən 28 yaş. Bu nə yoxluğudur, bu nə yoxluğudur. Bəli, 12 yaş böyüdü. Məhəbbət yaşa baxmır. Bəli. Ən azından sən ona böyük kimi hörmət eləməliydin. Həyat yoldaşın laf qoydu, qırağa böyük kimi. Məsəlçin, mən bir siz necə təsəvvür edirdim, onlar sizə danışım. Mən təsəvvür edirdim ki, girəcəm içəri, görəcəm ki, bu ləçəklər alıb, qızıl gül ləçəkləri. Belə səpə-səpə-səpə-səpə-səpə gedib-girib öz otaqlarına. Otaqdan da səpə-səpə-səpə özür istəyirəm, keçim qınağa. Elə bir ki, qızı təsəvvürüm. Qız da mən səhəcəm, mən evdə belə oturub. Görür ki, ləçəklər var. Bu da əlində şampanski, girir içəri 52 stəkandan. Siz uzanın zəhmət olmasa burada. Elə bir ki, bax, belə bir xoşbəxt bir tablo yarana bilərdi. Amma bu onu eləmədi. Bu onun üçün çalışmadı. Mən kiməm burada? Siz qız. Və siz kimsiniz? Oğlan. Niyə mən qız oldum? Onlar dəyişək. Mən olum qız, siz olun oğlan. Sizin məqsədiniz nədir? Yəni, mən oldum tarım qız. Ayıb deyil bu. Yox, bildim, adama bura təsir edir. Mən durduğum yerdə, nə qız oldum? İşim iş deyirdim də. Onda mən niyə qız oldum? Sizin saçınız onu deyir. Deyirsə, onda mən... Qaynətə, ayıb deyil. Yox, mən təsəvvür edirdim, yəni siz mənə hara parlayın. Mənə təsəvvür edəndə də kişi kimi təsəvvür edir. Çox xaç edəm, özə xaç edəm, əhqablarınızı giyinir. Əhqabın bir tane neynədiniz? Buradadır, buradadır. Elə bir götür, bunda var, bunda var, onu götür. Tamam, bax, ki, bu ayıb deyirsən, bu yad bir kişiyə danışır. Xeyr, o yad deyil, o mənəsin doğmalaşıb. Qızım mənə falan oldu, girdi içəri, şampanski falan oldu. Ayıb deyirsən, mənim ailəmdən burada zöhbət edirsən. Xeyr. Hə, utanmırsan sən? Nədən utanmalıyam ki? Qızın atası səni? Bizim evimiz bir şəhərinə bəlkə məni kimi gəlib gedən adam yoxdur. Hər dəfə bu müəllimlə biz doğmalaşmışıq. Mən elə bilirəm, bu mənim sinif yoldaşım, mənim parta yoldaşımdır. Siz heç nə almadınız? Əbə, tort almışam da. Amma bu da meyvəli tort almışam. Tortun içində meyvə kəsdilər, hələ meyvəni də bəyəndilər. Kim be, mən bəyənmədim. Niyə bəyəmədim? Meyvəli tort, biz dədə-babadan başqa cür görmüşük də. Bu soru üçün hansı meyvəli tortdan idi? Hansı meyvə? Əzgilli meyvəli tort. Əzgilli qalmışdı. Ağız büzən karelyok olur, ondan doldurub tortun içində. Bir qaşıq yedim, ağzım oldu, va belə. Düz saat 3-ə kimi mən nə danışırdım, heç kim boşa düşmürdü. Ay qaynatım, sən heç də bəyənmir səni. Buyur. Məni qaldırıb qoya bilərsiniz o tərəfə, zəhmət olmaz. Çox sağ ol. Necə adamsınız? Ad günüdür, ad günündə neyirlər? Bu alardım bu şərlərdən, zatlardan. Gələrdiniz, bir dənə şəkil çəkdirərdiniz. Bunu paylaşardı İnstagramda. O da dərdi ki, mənim yoldaşım görsən necə şeydir, İnstagrama kimi həyat yoldaşımın şəkilini paylaşır. Bundan da qutarardı da. Bir dənə eyləyərdin də. Ayda, siz belə deyirsiniz, mənə çox xoş olur. Nə üçün mən heç... Nədir, bir dənə işarını da ala bilmişsin. Mən heç və ata təmbihi görməmişəm. Elə biləm, yanımda atamdır, mənə təmbih edir. Bəli? Cimmi yoxlayıram, görürüm nə boydadır, necədir, sinə pul yığandı. Ağzınızı yoxlayın, nə mənim? Bu biraz böyük olarım. Alın bunun üçün? Bəli, çox sağ ol. Bilirsiniz necədir? Bir dənə şaraxı niyə almamışsınız siz? Açıqı, mən şara qarşı travmam var. Bilirsiniz, mən 20 qəpiyin, 30 qəpiyin söhbəti deyirəm, mən 1 manat da olsa mən şara alaram. Amma... Travmam var da, mən o şarı ala bilmərəm, başa düşsün. Çox. O içində. Necə? İçində o. İçir, içir. İçmiş də. Çox böyük travmam var, çox. Nə travmasıdır? Bilirsiniz necədir, indi sizə mənim... Mən onsuz da sizdən həmişə atamın iyini arıram da, başa düşsün. Mən özüm iki kimi bilib danışıram. Mən həmişə gözüm qapıya baxıb ki, indi bu dəqiqə qapı asırılacaq, atam əlində şarla girəcək içəri. Və deyəcək, al oğlum,
oyna bu şarlardan. Ama hala da o kapı asırıp atam girmir içeri. Atam ses girmiyor içeri. Bir defa girip içeri, onda da ben olmamışım. Bilmem ne de girip ne de sırf ama bilmem ki 5 dakika girip oturup söre gibiler. Babam yanında hele atam kasıp ondan sonra dünyaya ben gelmişim. Ukrayna'da. Ama... 5 dakikadan yiyilen çörekten böyle bir övlat dünyaya gelecek. Ha, oturalım bakalım. Ben onu hemen şar alabilirim. Hayır şeyden onu bak. Gel böyle bir şey. Eğer söhbet şardan gelirse gel aileni dağıtın. Bir de şara göre aileni dağıtmayak. Bel. Çok hayır şeyden. Değilsiz meybirleri kaytarmayak. Hayır. Gelin böyle bir şey. Ben buna şar alarım. Bel. Veririm o gelir o şarları kaşı evi. Çok hayır şeyden. Beziyer lesetleri atar. Ha. Ben de komşuların yanında pis vaziyette kalmayayım. Ben işte. Yani ben özüm çok pis adam değilim. Sür. Bir adam diyebilmez ki gelmiş müellim indiye kim kimse pisi geleyim. Gelmiş? Gelmiş müellim benim. Benden büyük kardeşim var ya. Yakin tanıyarsınız. Balık satır, Sebiş müellim. Balıkçıdır. Kime desin Sebiş müellim? Duruna balığı satır. En çok ona üstünlüğü verir. Bəli. Çok şad. Oldu, çok. Ben de sizi tanımakma şad olmuşam. Onda ben gedim o haqda düşünüm. Görüm. Ben gedim ama gidem balada söz deyirdim. Size kanatım koy gitsin. Ben sizden bir xayiş edebilirim. Çok xayiş edelim. Şar alın bize gelin de. Ne olur, ben sizden çok xayiş edirim. Qoy o kapı açılsın. O kapıya baxım ki, bir nəfər şarla girdi içeri. Heç olmazsa o atalıq hissini ondan alım. Ben de onu sizde görürüm. Ne olur, mamama deyim bir yemek stolu hazırlasın. Bir dənə şarla gəlin bizə. Yaxşı, onu da bazar günü. Bazar günü gözləyirəm. Bazar günü sizdə. Rəngli şarlar. Yaxşı. O ürək olanı olsa da ondan da alın. Ya. Pazar günü sizde. Gözleyeceğim. Bir ice getirmişim. Buna bakın. Şaftalı. Buyurun. Limonlu. Mango çoban yastığı. Mango ananas. Yaxşı Mirza Qulu. Sen işten çıkartacaktım ama karın arasına bir ice girmiş. Ben. Ben bak kuda. Hı. Biz arvatları niye getirmedik bura? Ha? Bizim ev mebel şehri, Qafqazda en büyük mebel şehridir. Görürüm elə. Arvadla da bura gəlsək, girəcəklər dükkana akşama kimi fır fır fırlanacaklar. Ondan sonra özümüz, özümüz. Sen gir birinci sıraya, ben de girim ikinci sıraya. Gettik. Gettik. Gettim. Qiyas. Ha. Bizim ev mebel şehrində 100'e yakın dükkan var. Çoktu, çoktu. Mebellər de birbirinden geçendi. Adam bilmir hansını seçsin. Akşam saat 6 oldu, hani neyse seçmemiş. Bana bak, gedək arvadlara deyək, koy arvadlar gelip seçsinler. Ne bileyim, bak da hansına deyirsən dinlə. Diyezinen bala bak, bergamotlu çaya bak. Mesela bir iki tane de böyle kafiye tapsam, geçen şeydi. Kulak as da kulak as, bir de kulak as söz veririm sana. Festin. Bir de gaya, ondan sanın ağa, bu ne? Salam aleyküm, ne tez olsun. Ben köyne müşterilerim, köyne müşterilerim. Ne yapsın, gel dost. Bazı, ola, bir dakika burada dayanırsınız, söz diyeceğim. Deyirəm ki, abacı, akşam təsəvvür edin sizi yuxuda görmüşəm. Görürəm ki, dəniz qırağında söz. Ha, sən mənim arvadımı dəniz qırağında niyə yiyorsan? Yuxuda yüzdən. Sən nə danışdın? Yox, hiç. Ha, sən ağlın içdi. Yox, mənim sən. Ha, başı içdi səni. Sən də o deydin daha, sən də o deydin. Mənim kim müydü? Yox, elə ki, kimin çıxmışdı oz, elə üstü öz başı oz, yaşayıb balığı yiydi oz. Ha, geçen böyle gördüm böyle asatir, böyle böyle asatirin geçen gıpkın. Balık yedirmiş. Sen de hiç olmasa onun birinci o balık yerindir ha. Bileydim, bilirsen ki ben hanım sizi gördüm deniz kıranda. Adam bilmir adı ne, evvelden ne ki oturmuşsunuz balık yiyiniz. Balık yiyiniz ha. Yok sen de o dedin, sen de ona rahat olma, rahat olma. Bana bak. Hay can. Kaynanam balıdan da hoş deyip, bir tane geçen böyle özün məsləhət bildiğin o Kəlbəzər balından. Bəli. Neyse bir... İsmailli balı var, Kəmbəxı balı var, her cürə balımız var. Eşe bir tane çay, limonla qatışıq olsun, böyle bir şey mənim için düz qoş. Aparım qaynanamısın, baxma da qaynanadır da. Baxma. Şirin mama. Düz de, ha. Benim geçen çerezlerimiz de var, ondan da koyuyorum. Geçen var, geçen qoz var, fındık var, canımsaydı, kişmiş var. Qaynanama qoz çok izin miyim, koy, qoz yemesin, koy. Ana saz bak. Ne bak, qaynanam da deyip her şeyden azalma ya. Ya, ya, neyse. Ne? Ben deyirəm ki, nəsə bazının elə bir balaca qanı qaralım, ha? Ya, ya. Qanı qaralım, nəsə zibil o tutub. Ya, hayır ki, o. Nəsə zibil, ha?
Ha, təzə zibil var. Ha, yox, ay ki, nə zibil misin? Kefe ağladı, belə fikir vermə, kefe ağladı. Bayaqlarda sıptab oradan olsun, qəşkə bir dənə gül almışam, ha? Ürəncə oldu, acım bana. Ha? Sən nə danışırsan, bir deyən görüm, nə danışırsan sən? Necəm də danışırsan? Ha, görsən, satıcı məni səndən yaxşı tanıyır. O qızıl gül deyir sana, o da dəyişsin səni ilə təpənə. Qoydum maşında düşdüm. Oo. Nədir? Sən ərinlə danışırsan, bu nədir məni? Sən şeyin yanında məni niyə danırsan, dükkanın ortasında? Ayıbdır, ha? Nə oldu yenə, neynədim yenə də? Ayıb mənə deyil, ayıb sən olmalı deyil. Loğman, mənə niyə ayıb olur ki? Mənə başa sal görüm. Sən xeyrla bayaqları evdən çıxanda mənə deyirsən ki, mən fitnesə getmək istəyirəm, niyə? Dillan da, dillan da. İndi sən mənə başa sal görüm. Sən özünü kimə göstərmək istəyirsən? Sən özü kimə göstərmək istəyirsən? Bəyənmişəm də mən səni, dadı, nəyə lazımdır bu fitness? Nəyə lazımdır bu fitness? Niyə dillən də? Ha, əki, hə, sən mənə baldızlıq eləməyi burada, ya, mən buna güclə söz çatıram, sən nə istəyirsən? Ay ürəyim. Ha, nədir? Ay ürəyim, birincisi bura onun yeri deyil. Biz gəlmişik qaynanamıza, bal almağa, çay almağa, heç bunun yeri deyil. Hə, bu fitnesə gedən kiməsə özün göstərir, hə? Kiməsə özün göstərir, niyə özümü göstərim ki? Mən gedirəm öz sağlamlığım üçün gedirəm də. Sağlam olmaqsın. Sən sağlamlıq düşünürsən, hansı sağlamlıqdan danışırsan, gürcü xəngəli çörəyin arasında qoyub yiyən sən de öldün. Sən xeyr ola, indi gəl mənə deyirsən ki, mənə avokado ilə salat düzəl. Bunu sənə kim deyib? Kimdən öyrənmirsən, kimlərdən oturub durursan sən? Kim deyib da? Tüpürüm belə yaşayışım. Yox, kim deyib da? Yox, sənin kimsə sağa deyir ki, arıqlamaq lazımdır. Sağa arıqla deyənim var. Mən sənə sözlə, bacı, sən yağlı tükö kiməsə yiyizdirirsən. Heç olmasa gəl sənə bal verin, bal yiyin. Ara, bir dəqiqə deyən. Ara, bax, hey, deyən görürüm. Ara, mən bunu boşayıb sənə almayacam, hey? Sən nə özümü soğmuşsan ortaya? Nə deyim, mən sənə gələnəm? Düz deyirdim. Sən kimlərin oturub durursan? Sən kim var, kimə görürsən bunu? Bacı, bu saat denəm mənə. Bacı, bir dəqiqə sən sakit ol, bir dəqiqə sən. Bir dəqiqə səbir ol, bas, səbir ol, bas. Aqaqaş, o sənin yoldaşındır, mən də sənin qardaşın. Bizdən nə utan, nə də çəkin. Açdı görüm, kimdir o? Açdı görüm də, açdı görüm. Sən bu dəqiqə mənə qardaşlıq eləmsən, sən bu dəqiqə mənə qaynanalıq, baldızlıq edirsən, əki. Lazımdır, istəmirəm. Yığmışız amız mən boğazım. Niyə? Əki, bunlarınla mən bilmirəm neyini. Tərəziyə çıxıram, evdə dava. Limonlu su içirəm, evdə dava. Soyunub basinə girirəm, yenə də dava. Boğazım da babanı işim qalıb burada. Mənim basinə girəni niyə dava ilə çoğuz? Muskurlarımı kimə göstərəcəksən? Bezmişəm da, bezmişəm. Hə, abacı, siz o kişi niyə ilə əsəbləşdiyiniz olsun? Gəl sizə bal verim, çay verim, qulluq edeyim, o da biraz rahat olsun da. O mənə çərrədib öldürəcək, sən nə danışırsan, mən onu öldürməliyəm də, ki çərrəyim özüm öldürəyəm. Sən canım, bəsdir. O yaşlı köynək kişi var, deyə buradan çıxı. Pelekanlarda ürəyə getdi, yıxıldı yerə. Yıxıldı yerə. Ay, Loğman! SAS Motors Avtoqranat Mərkəzinə xoş gəlmişsiniz. SAS Motors Qranat Mərkəzində kardanların təmiri, satışı və balansı həyata keçirilir. SAS Motors Avtoqranat Mərkəzində bütün növ qranatların təmiri və satışı mövcuddur. Bütün mobil operatorlardan siz 302-3036 nömrəsinə də zəng edə bilərsiniz. Bəli. Salam əleyküm. Salam əleyküm. Necəsiz? Nətərs? Xoş gördük. Necəsiz? Nətərs? Yaxşıdır. Şükür bu günə. Şükür bu günümüzə. Xoş gəlmişsiniz. Buyurun, müəllim. Mən deməli, biz axşam mesajlaşdıq, danışdıq elə deyir, tikinti barəsində. Bəli. Dedi onu, gəl, imkan varsa biz başlayaq onu yavaş-yavaş təmirə. Bəli. Siz də təmirə başlayan sonra, mən daşıyım onun pullarını, zadlarını, hamısını. Yəni, məndə problem olmayacaq. Təki olmaz. Bu dəyətə məndə problem yoxdur. Mən bura şək-şək-şək-şək gəldi, saydım, verdim. Burada mən nə istəyirəm? Mən bəzi şirkətlərdən çəkdirimi çəkmişəm. Amma sizin şirkəti mənə tərifləyirlər deyil. El qrupdan yoxdur ki. Mənə dedilər, mən də gəlmişəm ki, bu işi sizlə görək. Axşamda danışdıq. Üzürlüsə, gecə 5-də mən sənə yazırdım. Bir narasılıq olmadı ki. Narasılıq deyəndə, mənim yoldaşım biraz qısqancdı. Mənə qatı kimdən danışırsan? Saat 5-7-də düzdür. Biraz söz-söhbət oldu filan deyil. O da
Bilsiz, yani eğer böyle bir problem yaranırsa, ben öyle bir insanım ki, ben öyle bir şahsiyetim ki, özellikle ben şahsiyetimi açıklayayım, son zamanlar formalaştırmışım. Ne manada? Bir var şahsiyet dağınık olur. Dağınık. Ben formalaştırmışım şahsiyetimi. Onu diyor musun? Ben hoş gelmez ki senin yoldaşın kıskansın ki gece 5'te sen kimle dağıtın? Onu diyor, ver yoldaşın nömresini. Ben deyim ki bacı bes bana. Ver bir onun nömresini. Yok bir de. Ver sen nömresini. Yok bir de. Senden ver onun nömresini. Bir de. Senden ver, ver buradan yıkayım. Hayır kardeş, bir de gidiyor yoldaşımın nömresini. Sen niye vermedi ama kıyım? Vermem diyeyim ki bacı ben de danışırım. Özüm biter, başı saldım. Başı saldım. Kaynatam geldi, kaynanam geldi. Söz sümet böyle iş işte eledi. Özüm biter, başı saldım. Yoluna koydum, her şey kaydasında. Narat olmuş. Her şey, ben ne lazım? Kaydıya düşsün. Bak hayatı böyle kaydıya nice salımsan salı. Ben de bu təmirimi elə qaydaya sal. Mənim gözüm istəyir. Biz elə bu işə baxırıq. Ürəyiniz necə təmir istəyirsə, biz sizin qulluğunuzdayız. Sən mənə deyəcəm, indi biz nədə qaldıq? Hansı paketlə eləyirik? Məlim, açığı siz 5-də məni yığdınız. Hansı paketi dediniz, neyiniz, neyiniz? Mənim yadıma gəlmiş. Yuxulaydım, mən biraz tez yatanam, əslində onda yatıram. Göndərmişsən, mənə göndərmişsən sən. Bəli, buyurun. Sən mənə göndərmişsən. Bəli. Dən görüm. Deməli, bax, sənin burada paketin var idi, ekonom paketi, 260 manatlıq. Bəli. Düzdür. Düzdür. Məndə yalan yoxdur. Necə? Yəni, məndə yalan yoxdur. Bəli. Standart 310 manat. Düzdür mü, qardaş? Düzdür, düzdür. Düzdür mü? Təmiz. Bəli. Comfort 400. Bəli. Təmiz. Premium 450. Bəli. Təmiz. Bəli. VIP 560. Bəli. Təmiz. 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 İndividual 960. İndividual. Bəli. O lap pikdir. Aha, mən də elə bir adamam ki, yenə deyirəm, mən şəxsiyyətimi formalaşdırmışam. Bəli. Elə bir adamam ki, mən istəyirəm ki, mənim təmirim Bakıda nömrə 1 olsun. Mənim gözümüz. Hə, mən bilsəm, ona görə də bu individualı seçək elə, bundan başlayaq. Hə, imkan varsa axşam da mən sənə danışacağam ki, ustalar üzrə nə vaxt dayan, gecə saat 4-də yazacağam sən. Mənim, onlar o biraz tez eləyəsiz, mən sən 12-də, ən uzağı 1-də, bu 4-də məni yazırsınız, sonra yadıma gəlmirik. Yox, biz nətərdir, mən öz işlərim də var da bildiyin. Mənim işlərim, elə ki, işlərimi qaydaya salıram. Saat gecə 2-dən sonra mən başlayıram evin tikintisi ilə maraqlanmağa. Mən də niyə individual təmiri seçirəm? Bəli. Bilsən, mən evdən həzz alanım. Evə girdimsə, onun təmirini görməsə, ona görə mən təmirə pul xaçlayaram. Bildiyin? Bəli. Neçəsə, nəsə mən sənə pulunu verəcəm, mənim evimi elə bir remont edəcəm. Yüksək səviyyə. Yüksək səviyyə. Mən girdim evə, məsələn, evə girdim, salam əmrəm. Evə girdim, taşım, hər yoldaşımda. Evə girdim, yoldaşımı gördüm, deyirəm ki, ha, nə tərəf təmir eləmişəm. Bax etsin. Bir yerdəsiniz? Yoldaşı, yoldaşıyam. Yoldaşım. Nə yoldaşıyam? Nə var, nə sağ ol? Evi remont eləsinlər, individuala. Şey, döşəməni necə eləsinlər? Adamı kişiliyorlar ha. Adamın bir mənliyorlar. Arvat gün baş ver, kaçın qabaqlamışsan, gəlmişsən. Gecək kişisən ha. Gəlmişsən, evi remont elətdirsən, mən pulumu deyə vermişsən. Mən pulumu verdi ha. Sonra get cəhəndəm ol, nə evi remont elətdirsən elə də. Mən pulumu deyə vermişsən. Ha qardaş, bu siz mənə nə qədər pul borcludur? Nə qədər? Bu gəldi qızının nişanında məndən 20 min pul aldı. Ondan sonra gəldi 5 min aldı, 3 min aldı, 4 min aldı ki, verəcəm. İndi 100 mindir. 3 ildir mən bundan ala bilmirəm. O qədər sözdür. Aa, bu adamda haya yox, avır yox, yekə kişisən, utanıb ölüb yerə girsən. Bura bax, bura bax. Bu buydu söz deyirəm, tükü belə tərpənmir, ay, tük tərpənmir. Mənim üzülsəm tük var, tökülüb də, yəni o nəyə tərpənsin onun? Ki, buralarda böyür başında var da, bu tükdür də, bu üzündə olsun, haradasa tərpənməlidir bu tükdən. Bu adamın haya avırı yoxdur, qardaş. Bu adamdan soruş ki, kişilik nədir, mənlik nədir, kişi sözü nədir, heç birisini bilməyəsən. Çünki bu adamın kişilikdə xəbəri yoxdur. Yaxşı, mənim. Yoxdur. Olma düşür. Yoxdur, qardaş. Evə sakin. Mənim pulumdan gəlib. Nə? Mənim pulumdan gəlib burada evin remont elətdirir. Bəli, sakitləş biraz. Mən onda siz nə vaxt başlayırsınız təmirə? Sabah, günü sabah ustaları göndəririk. Girirlər mənzilə, qəşəng təmir edirlər. Bir aya da evi təhvil veririk. Bir aya evi bir təhvil. Bəli, bəli. Yaxşı, amma gedişatla bizi, yəni siz yəni məlumatlandırasınız da, indi hansı prosesdəsiniz, nələrdəsiniz? Mütləq bizdə kamera var. Bəli. Kamera qoyuruq, evin təmirini canlı-canlı görürsünüz. Siz mən görmürsünüz? Mən ruham, mən özüm özümə danışıram. Amma mən kim görmürək ki? Sən məni görmürsən, sən nə tərnaki adam sənə. Sən məni görmürsən, ya görməməz, ya qoymursan. Mən özümü çırıram bayaqdan. Qardaş, sən də mənə işinirsən. Bu adam mənə borcludur. 100 min pul borcludur, gəlib evini remont eləmək. Ha, qardaş, bir mənim halıma yanımda. Mən nə qədər... Mən axırda o qədər bezdim, o qədər bezdim, da bura yığıldım. Bu adamı çünki sözü təsir eləmir. Axırda buna söyüşlərə gördüm ki, tab gətirir də qardaşlar. Heç bizi yaxşı vermir. Axırda buna video çəkmişəm. Ər hərəkətləri ilə, indi göstərəmirəm onu.
Hər hərəkətlərindən video çəkdim, yolladım. Gördüm mənə Gülüş İsmail yatır. Bu adam rahat qəbul edir. Ondan sonra gördüm ki, buna heç də təsir eləmir, başladım özüm-özümü söyməyə. Özüm-özümü səhərə qədər söymüşəm, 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 bir sənə hara kimi. Hara kimi? Təxmini hara kimi? Daha özümü kimi söymüşəm? Yaş, bir dənə bir söz deyim, Məsələn, aboy seçimində bəli. Onu bizlə mütləq məsləhətləşir. Müxtəlif aboyları sizə göstəririk. Hansını seçsəniz, onda vururuq divar. Aboylar mən görmürlər. Ay, ki, mən görmürsən. Ne kişidirsən? Ay, qardaş, mən görmürsən sən. Mən itəm hürrəm burada. İtəm mən. Ha, yekə kişi sən hələ, sənin bir mənliyin olsun. Qasım müəllim, çox xahiş edirəm. Ay, ki, mənim adım Qasımdır. Mənim adım Səqabətdir. Ha, utanmırsan. Bu qədər sənə söz dedim. Bu qədər sözü daşa desəydim, daş dillənərdi, sən dillənmə. Məlim, daşları düzəcəyik divara. Yanında elə bir ki, belə kamen qoyacaq, o işıqlar, kamenin önündə daşlar qəşəng. Kamenin tırsıltı səsi gələcək. Oo, səsi. Ocağın səsi. Necə deyirsən? O, əladır. Gelir, edirsən ki, ocağın böyründəsən, amma əslində o, səhərsiz. Əladır. Ondan edəcəm ki, sən baxma da, adam gəlir evə, görürsən, çöldə qar yağır, hə, belə. Bıraktırırsan onu çıxı verir. Dəliyadır o, dəliyadır. Adam gəlməsin ora. Adam gəlməsin. Sənlə elə özümüz girəcəyik orada. Mən sənlə söhbətmək edəcəm orada. Heç darıqma. Heç darıqma. O ev remontuna birinci mən girəcəm. Sən məni bu günə qoydun ha. Mən ürəyimdə istəndən gəzirəm. Bundan pis günə qalasan. Bundan pis günə qalasan, qardaş. Bak, mən sənin yerini olsaydım. Mən kişiyəm. Mən 100 minim gedib, amma mən kişiliyimi itirməmişəm. Mən sənin yerinə olsaydım, heç sənin yerinə olmayayım ha, məsələn sizin deyirəm. Mən gedib telefonumu satardım. Pəncəyimi satardım. Şalvarımı çıxardım, satardım. O pulu verərdim. Sənin kimi kişi olub yaşamaqdansa kişicik. Yox, mən səbəbə söyləyirəm, sağ olun. Mən sənə açıq deyirəm. Mən qəşə söhbətdir, bu mənə xoşuma gəldi. Bir kişinəm ki, tərəfin olur, mən deyir, yaxşı söhbətdədir. Mən deyir, telefonu satmaq şeysən, mən bu telefonu açıdım, zəhkərdən gedim, mən bunu Şalvar dedi, mən qoşma gəldi. Şalvar sata bilər, gəl bir ilə, mən sən şalvarı çıxardım, verim, gönə deyirəm. Sən bunu... Qulaq as, ay, ay, ay. Gəl, mən nə deyirəm? Sən arsız adamsan, mən elə adam... Ay, mən nə deməsəm, sən demirsən ki, şalvarımı satıb, mən borcum verərdim, qədər. Mən bu şalvarı sənə çıxardım, verim, bunun da qiyməti olmuyor, 35 manat var da. Bəyə bir də onu kalkulət edəyim, mənə. Telefonumda var, bir dedik. Sən səbir oldu, qədər. Hər bir şeyin çıxış yolu var da, qardaş, bax, mənim sən nə qədər borcum var, 100 min, düzdür mü, qardaşım? 100 mindən biz çıxdıq burada 35 manatı, qaldı, qardaş, 999.965 manat, qardaş. Yavaş-yavaş, deyil, xımır-xımır, həmişə xımır. Belə-belə də mağazan ki, məsələn, 20 ilə, 30 ilə, məsələn, 90 min qalır. Yəni, çıxış yolları var da, mənim qovunmur, sən qanımını çıxar. Ay, sən qəstə sənə ki, ayıb da, biz sağın adazatda dövüyüb, sən çalvarı niyə çıxarsan? Nəyim alazmı sən o qeyilmiş çalvarı, mən neçə satacam, ay ki? Neçə satacam? Nə qədər çalvar satmalıyam ki, o 100 bin çıxarlar? Məlim, 35 manat da 35 manat da satarsınız. Qardaş, sən 35 manatdan 35 manat. Sən bir dənə gözlə, bildiyini də danışsan, bilmən də danışsan. Sən heç, mən gəlirəm bura, evimi təmir edirəm, heç bir sən nəyə görə təmir edirəm? Yox, heç bilirsən yoxsa yox. Ya bilirsən yoxsa bilmirsən? Yoxsa bilmirsən? Bilmirsən, elə danışırsan, elə qoymuşsan, ürəyəm çıxdı, stent hamı da var. Bir dəqiqə stent kimdə yoxdur? Məndə dördü var. Ya, Aysu, dördü səndədir, ikisi səndədir, 16-sı məndədir, söhbət ondan getmir, yəni, həll edir, söhbət ondan getmir. Mən gəlmişəm ki, mənim dənə köhnə kürük evim var, mən onu burada qəşə individual təmir edeyim. Qardaş, ondan sonra mən onu 100 minə satım, gətirəm o 100 minə, şak, verim sənə qardaş, ala, 10 min bura qoy, ala, 30 min bura qoy, mən bilim, 40 min bura qoy, ala, məsələsən, 30 min bura qoy, məsəl üçün də, yönüm, tam ver, qardaş, mənə də xoşdur, canımsın, mənə də xoşdur, edir bizə xoşdur, xoşdur. Ha, gətdəm onu, ha, ha, o uğrəylə bağırı, doğrunun bağırı çatladı, ya, ki, sən mən pulumu necə cibə qoydun? Ha, buradakı mənim pulum idi? Ay, sən nə sırtıq adamsın, ay, sən nə kilidən bir xəbər adamsın, ay, pulunu ver, ay, 100 min pulu, ay, mən, ay, pulunu, o pulunu verdirəm mən. Nə deyirsən? Ay, ona bax, yekə kişi sənə, ay, pulumu da götürdü, qoydunuz mi, ay, sən nə arsız adamsın, sənə söz... Götürdü, ay, qardaş. Yox, mən sizin cibinizdən çıxdım, mən indi gördüm. Qardaş, bu pul mənim pulum, ne qardaş?
Bəs mən gəlmişəm evi təmir eləməyəm. Mən bunu gətirmişəm buna çıxardaş. Bey, verin bu şeyləsin. Qarək bir pul kimincə ilə çıxır? Sizdən mən sizdə görürüm. Kimdən görürüm qardaş? Kameralar çəkir. Bəli. Qardaş, get o kameraları götür. Bax göz kimi dizilirsin. Mən sən cibinə necə inəm qardaş? Mövzat borcum var, problem yox qardaş. Mən onu qəbullarım. Mən gətirib verəcəm. Amma mən sənin cibindən pul götürməm. Sənin cibindən pul götürəmək kişidir. Sənin cibindən pul götürən Bro, ofisdeyi çok aç gelirim. Yok kardeş, ben bir iş getirmişim kardeş. Ben bunu da zulümden, ne zilletten kazanım. Benim sizde deli pul var idi. Hayır, benim cümünde burada 5000 pul vardı. Burası. Hayır, bu benim pulum değil kardeş. İnanmışsın mı? Al bak, tut. O seriye nömesine bak. 954.352.565.722. Düzdü. Abi. Şöyle kardeş, sen ben ne dedin şimdi? Tamam, bir defa ne yazdı beraber ya bunları? Abi, ben lifte görürsen kaldı. Harada kaldı hemen pul. Ben bir denlikte düşüm. Ben bilirim. Sen bir yok yok. Sen görürüm sonra nar alsın. Bak sonra dersen sonra şey derim. Becem öyle bir şey diyeyim. Borca 100 mark verin benim. Borca. Ne? Yok yok ben iyi ederim. Sen ben borcunu bir defa bağlayayım. Ben buradan evi tamir ettireyim. Evi tamir ettirenden sonra ne getireceğim? Yani 100 lira satabilirim yoksa satamam. Böyle. İndividual ben tamir edersem satabilirim satabilirim ben. Elbette satarsınız. Ben onu da tamir edeyim. Geldim tak. Ben sana inanmıyorum. Sen desin de, and etsin de, kıyas. Senin ne andı var, ne de ki kişi söz ve inanırım. Çünkü senin ona haberin yoktu. Hala. Kardeşim. Ben. Bunun evi ne vakte kurtarır remont? Bir ay. Bir ay. Bir aya tam tefil verecek benim evi. Bir aydan sonra da senin bardak klendin satabilirsen de. Ben satayım. Ha. Ha. Sen de pulunu vereceğim, ala vereceğim. Neden? Sen pulu. Gelersen satan kimi? Ala bak, ala, ala bak, verdim sen pulu. Aha, onda bir aydan sonra remont kurtarır. Uzağı ondan sonra da bir ay satırsan. Ben satsın. Gelirsen ben pulumu verirsin. İki ayda. Vereyim. Vermem daha şimdi diyelim. İki aydan sonra verdim. Ha bak verdim. Ben düşüneceğim pulsun. Lifte bak. Söyle kardeş, ben de o sabih vermedim de. Biz burada yerde pul görmemişiz. Ben sabah vermedim de düzgünüm. Bir sözden ustaları gönder, ben onu şey diyeyim. Çok sağ olun, behlerin zahmet olmasın. Yok yok. Başta verirdim de. Hiç olmasa ben de ustalara bir şey veririm. Canlı bir şey, Ne senden olsun, ne benden olsun. Ben. Evet. Sen ondan benim evvelimden beh ver. Beh ver. Bir dakika bende pul yoktu. Benim elimde olduğunda benim pulum olsa vermeyen sana kişi. Orada... Vermeyen şahsiyetsizdir. Orada... Vermeyen kişi de öyle. Ben dedim bir dakika elimde olduğunda yoktu. Ha. Ben sana onu, sen benim evvelimden koy. Ben onu sorursam veririm. Sen kartın var. Ben. Kartı batma. Kartı batma. Kartı batarım size. Kartı batma. Şey... Oldu da. Yok da oldu vermedi. Kart atma. Oldu. Hayırlı olsun. Sağ olun ben. Hayırlı olsun. Kart atma. Var olasız. Çok sağ olun. Sizde individual tamir oldu. Individual. Individual. İndi. İndi. Vidual. Vidual. İndi. Vidual. Onda indi başlamak lazımdır. Səxavət müəllim, necəsiz? Oy, Ədalət müəllim, hoş gördük sizi. Necədir vəziyyət? Siz bir tərəfdə məni sıxırsınız, amma unudursunuz ki, mən 8 illik natəmam orta məktəb tutarmışam. Bu buydu, Afsayd mağazası sizin qulluğunuzdadır da. Bak, ürəyin hansı kitabı istəyir, hansı dəftəri istəyir götür. 4 kitabı alırsan, 3-ünün pulunu verirsən. Mənə görə narahat olun, mən işin üstündəyəm, sağ olun. Cehizler geldi, cehizler. Anamın cehizleri geldi. Hela, sakla kardeş, sakla, sakla. Gel, gel, gel. Öpürüm seni, öpürüm seni. Aleyküm, ben de çok sağ olun, çok sağ olun. Zahmet olmasa evin yerini diyerdiniz. Beşler başlayardı daha. Ha, ne müəllim, ha, ne müəllim. Mən oğlan eviyem, sen kız evisən. Biz bugündən qohumuq, qohumuq. Tardı müəllim. Mən 175 yük daşıma və evakuator xidmətinə gəlmişəm. Özü də bizdən əlaqə qurmaq çox azandı. 175-i yığırsınız, həmən dəqiqə buradayım. Sür. De qalanladı. A sür də. A sür lan da ayvası da. Hədə buradı da bura ən sağ. Ay keçərsən birdən ha. Burada saxla. Hədə hay burada saxla. Ay keçdin bir dayan görüm. Düş. Ay atona sən. Üzr istəyirəm bacı. Həyat yoldaşınızdan bir yastığa baş qoyduğunuz İsti yuvanız buradır. Ne isti yuva? İsti yuva nedir? Siz buraya yatmadınız.
Ayrılıram hayat yoldaşım, ne yiyirəm? Bura mənim ömrümün, günümün çürüttüyü yerdir. Yuva ya, yox bir, gəl. Haa, gün görməm siz demək. Yox, gəl. İsti yuvaymış. Hayf məndən, gəl, hayf. Gəl, gəl. Döyə bilərəm qapını? Hə, döyün, döyün. Ay vətəndaş. Qapı bağlıdır ama. Hə? Qapı bağlıdır, açılmır. Necə? Keç görüm. İmran! Bak, ay İmran! Biraz səbir olun, ay bacım, ay bacım. Necə gəl? Necə gəl? Ay İmran! Az nə olur? Nə təqqa tüksəlmirsən? Görmürsən ki, əncil yığıram? Ha, qardaş, biz nə bilək əncil yığırsın biz? Hə, diş qapına sən, əncil yığırmış. Yox, bir mürəbbə pişirərsən, bunun vidnə fasonunda bak, xəstə şir, gözə düşürəm. Mənə deyirəm. Ay, vay, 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 bir abırsa da. İndi baxarsınız, deyəcəm, mürəbbə də pişirmişəm, gəlin çay için. Aya, biz çay içməyəcəyik, biz işimizi görür gedəcəyik. Ne olub? Nə təqqa tüksəlmirsən? Nə vurursan qapını? Təpiklə hara vurursan? Qardaş, üzr, mən təpiklə vurmur. Hanım təpiklirdi qapını. Üzr istəyirəm, özümü təqdim edinmişsən. Biz 175 yük daşıma və evakuasiya xidmətindən gəlmişik. İcazə verin, içəri keçək. Bir dəqiqə. Məhəmməd Əli, Məhəmməd Əli, gəl. Ay qardaş, bir dəqiqə deyən. Ay qardaş. Haradan başlayaq? Bir dəqiqə deyən. Haradan başlayaq? Bir dəqiqə deyən, nə olub? Hara geçsiz? Hara geçsiz? Nə olub, nə baş verib? Nə olub, ay qardaş, nə olub? Qardaş, biz yük daşıma xidmətindən gəlmişik. Bizim işimiz daşımaqdır. İcazə ver, xahiş edirəm. Biz daşıyaq da. Nəyi daşıyırsan? Nəyi daşıyırsan? Nəsə də... Cehizlərimi. Sənin cehizin var. Sənin cehizin var. Bunları da götürüb gəlmişsən. Hələ bunun vidnə fasonuna bak, çöl pişiyini oxşayır. Hələ gəlmişsən. Ay başaq. Nə lazımdır sənə? Ay, İmran deyən ev bir deyək, ə? Qırmızı geyinən Antonio kimi cəmaata ilişmə, ə? Bildiyin nə var? Mənim cəyizim yoxdur. Bəli. Hadi, oğlun öz bacını gitməsini. Ərə gedəndə də bir dənə iti var idi, onu götürdü, apardı özünə. Bir də adaptır yadından çıxmışdı ki, cəyizlərimdə adaptır gəlməyib. İki tır, iki tır mən cəyiz gətirmişəm bu evə. Sənin cəyizin yoxdur. Nə gətirmişdin, ay bacım? Hamısını sındırdın da, sındırmadın. Ay qardaş. Adınız necə oldu? Zərqələm. Zərqələm müəllim. Təsəvvür edin ki, bu nə qədər cehiz gətirməmişdi. Bir gün bu ilə gəlirəm, toydan çıxmışıq, qəşəng oynadım, deri veri, deri. Belə oynamağım var mənim, bax. Deri veri, deri veri, deri veri, deri veri. Belə oynayıram toydan. Bir dənə belələdim. Bir dənə belələdim. Kimləsə oynayıram da qızlardan biri ilə. Əsəbləşdim. Gəldi, girdi evə. Nə qədər qab, qaşıq, toz soran, paltar yuyan var, hamısını qırdı. Aha. Bir dəfə də bu ilə anasının yübləyindən gəlirik. Bir qonşumuz var idi, o vaxtı mənə bir sinifdə oxuyub. O vaxtı. Qızla belə salamlaşdım. Bu gördü. Girdi çərib, kravat, mebil, divan. Nə qədər cihizi gətirmişdi, hamısını qırdı. Bu cihizlər hamısı mənimdir, mamam göndərib. Rayondan. Mamam göndərib, bəli, bəli. Özə mamama dedim ki, mama biz boşanmaq istəyirik. Mamam dedi ki, bala, bala, bala. Deyimə dedik bir şey, başını sal aşağı, işinlə məşğul ol, mamam mənə dedi. Bəli. Takışda bunun heç bir burada cehizi yoxdur. Bildim, indi... Başağılı olmadı. Yox, belə... Acayə, deyəm bir dəqiqə. Deyəm, nə bir dəqiq deyəm? Bəli. Nə üstündə mənə o qızlarla görəndə sənə dalaşırdım? Bilmirəm. Yanımızdan küçədə kulinariyadan danışırsa ki, dünən bozbaş pişirmişdim, bozbaşa nə qatmışdım? Bir dəqiqə, xahiş edirəm, biz... Sizin bu bozbaş pişirdiniz, mənim cehizləriz filan olur. Mən bir dənə doğa pişirirəm, qardaş. Bildim. Mənim bir dənə doğa bulamağım var. Ay, qurban oğlum, biz yük daşıma xidmətindən gəlmişik. Bizim işimiz gücümüz tökülüb. 175-dən gəlmişsiniz. Bəli, biz bütün günü daşıyırıq. Bəl. Bu cehizlər sizindir, yoxsa Nərminə xanım? Mənimdir. Mənimdir, mamam göndərib. Bu cehizlər hamısı mənimdir. Qardaşlar, qardaşlar. Ay, Nərminə xanım, onda siz bizi niyə avar eləmişsiniz? Biz də qarabqalarla, maşınla gəlmişik, o qədər işlərimiz dökülür. Əşi, bir dəqiqə dayan, görüm, sən də elə tutmuşsan qarabqalarım. Yedə sənin cehizlərindir. Mənim cehizlərimdir, mamam göndərməyib rayondan. Sənindir, hə, İmran? Mənimdir, bəli. Sənindir, hə, İmran? Bəli. İndi görərik kimindir. Görərik elə kimindir. Qardaş, mən bir dənə doğa pişirmişəm. Siz qəşən doğa verim sizə. Qaynar, qaynar. Canımsın, doğa, moğa ilə aramız yoxdur. Qəşək, mən ona... Sənindir, hə, İmran? Ay, ay xanım, ay, Nərminə xanım. Nərminə. Nərminə, sındırdı, qardaş. Qardaş, sındırdı. Qalçı içərdi, get, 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 get. Mənə bak. Get, sənin arvat kim düşmüşsən, Nərminə. Başıma vurmaz, başıma vurmaz. Mənə bak, çıxar adam, çıxar adam. Nərminə, bizim başımıza bak, çıxar adam. Allah yıxamsın. Çıxar adam, mama adam. Nərminə. Gel, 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 gel. Nərminə. Thank you.
Yayımın baş sponsoru Berkti. Xüsusi sponsoru Oyal Məktəb Ləvazimatları. Sponsorlar SAS Motors Avtoqranat Mərkəzi. Bizim Ev Mebel Şəhəri. El Group İnşaat. 175 yük daşıma və evakuasiya xidməti.